Salam değerli izleyiciler, hamınızı hoş gördük. Sizleri Binə qəsəbəsində, Məhdud küçəsindən də yol var, sağ gedən yoldan da yol var. Gözəl, super, ideal bir evim satışa çıxır. Hələ beləsini ev görməmişsiniz. Buyurun, gəlin. Evimiz iki sotda yerləşir. Tam iki sotda yerləşir. Bura bağça olacaq. Bu evdə, yəni hər maşın daxil olmasın həyətdir. Suyu, sollar suyudur, qazı, işığı, hər şey qaydasındadır. Bax, evə bax, evə bax. Zalın panoraması, hündürlüyü, 8-6 üstünü, 5-15-lər hamısı yaxın atmadı. Hamısı 45, maksimum 50 santdan atılma. Yəni bu evdə görülən işlər hamısı superdir. Gördüğünüz kimi, bak tək böyle gözleri gözəl görürsünüz. İki tane kalbalı havalandırma sistemi var. İki tarafı buradan da oradan da tam qurudur. Burada nəmişliyi olan yer deyil. Kombi xətləri, kombinin elektriki. Yani hamısı düşünülmüş bir işdir. Evin böyle bütün böyle tarafına kuru fırlanmaq olur. Yani tam burada yer saxlanılır. Daxil olan kimi, görürsünüz, bir tane kapıya var. Ben kapım kalınlığına var. Keyfiyyət. Evimiz koridor sistemidir. Daxil olarkən bizi gözəl görsək koridor qarşılır. Bu şiddir. Bütün otaqların avtomatı addelnidir. Allah eləməmiş ki, hər hansı bir otaqda qısa qapama olsa, naxalı buradan atacaq. Daxil olarkən koridordur. Bizim solumuzdan mətbəxdir. Bu bizim mətbəximizdir. Gördüyünüz gözəl görsək pəncərə hündürdən bəzi yerlərə görə hündürdən qoyulur və evin hündürlüyü tam 3 metrədir. Tam 3 metr, tam ideal bir ev. Və daxil olunub gözəl görürsək, yerləşən bir qonaq otağı. Baxınız. Aşağı onun panoraması. Hər iki tərəfdən pəncərəsi havalandırma sisteminə görə. Yəni ev super ideal evdir. Hələ bu boyda qazal, bu boyda qazal. Tərkik evlər olur, o bir yerdə. Geniş bunlar burada. Çok güzel kapılar. Diğer kapıdır. Bazen bu uzun karakteri siz giymeni görebilirsiniz ama sizin gördüğünüzden değil. Bu tam başka bir şey. Bizim dedisik otağı. Bu bizim dedisik otağımızdır. Bazı hırda hudmani bir dedisik otağımız var. Kombi hatları yerleri yerinde. Kılça kılları bana gördüğünüz gibi. Geçişen kılçadır var. Hamısı yani kılçadır taraftan. Çok, həddən artıq çok boyunur ki, yani evden ne gelir kılçadır çok olsa o kadar yaxşıdır. Bu bir yatak otağımız. Pəncərələri düzdür ki, qonşu tərəfdən akşam görülməsin, üst tərəf açıq boyunur. Yenə də kılçadırlar 1, 2, 3, 4 demək. Yani bol, gen bol, bu evdə ekonom zövbəti olmuyor. Tam şahsi evdir. Və diğer yatak otağı. Gördüğünüz gibi, bunun kadar kılçadırlar həddən artıq çoxdur. Qonun bir xatlı yerində. Gözəl işıqlandırılması, panoraması çox gözəl, çox super. Bu isə bizim son üzər otağı. Gördüyünüz kimi, baxın əzizlər izlər. Bunun motor boyunu havalandırmağa görə tam daxil olan kimi sanatör boşağa foda düşür. Dəyərli izləyicilərimiz, bu ev çox ideal, super bir qiymətdir. Həyatının daşı vurulduğu təqdirdə 52 min manatdır. Həyəti, gəl həyətdə söyləyirmiş. Həyəti bu fasonda təhvil verirəndə isə, baba belə. Yəni, da belədir, yoxdur, təmizlənəcək bir yanlar, baba belənsinə daşından təhvil verirəndə isə 50 min manatdır. Hər ikisində real alıcı, real müştəri olsa, real müştəri necə real müştəri? Birinci oturub gəlsək, cüzü də olsa endirimimiz olacaq. Belə şans əldən çıxmaz. Bizi izlədiyiniz üçün təşəkkürlər.